dindarlıq bütün maddi və mənəvi mənafelərin maksimum dərəcədə təmin edilməsi deməkdir. Biz niyə dini elə tanıtdırmalıyıq ki, mənafeyini istəyən insanlar dindən qaçsın? Mən demirəm ki, biz dini dəyişək ki, hamı dini bəyənsin. Yox, dinin mahiyyətinə zidd danışırıq biz. Və insanları yersiz yerə dindən soyduruq. Mən o gün dedim, bu sözün üzərində bugün də dayanmaq istəyirəm. Səhv təbliğ olunan din başına səhv adamlar yığır. Bunu yaddan çıxartmayın. O çox təhlükəli bir şeydir. Dini səhv təbliğ eləyərsən, səhv ruhiyyəli adamlar, əslində dindar olmamalı olan adamlar dinə gələr. Çünki sənin təbliğatın din təbliğatı deyil. Əslində normalda, normal din təbliğ olunsaydı, bu adamlar dinə gəlməməli idi. Din səhv təbliğ olunub ki, bunlar yığışıb dinin içinə. Bunlar formaca dindardır, mahiyyətcə dinsizdirlər. Və sən də dinsizliyi din kimi təbliğ edirsən deyə, dinsizləri başa yığırsan, özün üçün bir toplum yaradırsan, deyirsən dindar toplum. Bunun şərti olaraq adı dindardır. Səhv təbliğat səhv kütlə yetişdirər. Səhv toplum formalaşdırar. Sonra da deyir ki, İmam Zaman zuhur eləyəndə çoxları deyəcək ki, bunun gətirdiyi din Peyğəmbərin dini deyil. Çünki din haqqında təsəvvür o qədər yanlış olur ki, Allahın hüccəti imam gəlir, din danışır, deyirlər ki, o bu din deyil, bu özündən din çıxardı və imama düşmən olurlar. Bilirsiniz, yanlış təbliğatın nəticəsi görürsünüz nədir? Din haqqında yanlış təsəvvürün nəticəsi budur ki, imam da gəlib din təqdim eləyəndə ona qarşı çıxır ki, bu din deyil, bu Allahın dini deyil. Ona görə də bu məsələləri aydınlaşdırmaq üçün bir Ramazan ayı bəzən bəs eləmir. Bunlar mühüm məsələlərdir ki, bu mövzulara yeni baxışlar ortaya qoyaq, müzakirə eləyək, fikirləşək. Gənclər, cavanlar bugün təhsil dalıca gedir, uğur üçün çalışır. Bunlar gəlib istəmir ki, hansısa bilmədiyi müqəddəs məfhumlara görə öz mənafeyini qurban versin ki, mən ömrümü filan-filan müqəddəslərə həsr eləyəcəm, öz mənafeyimdən keçməliyəm. Bunu 5 nəfər eləyər, 100 nəfər eləmir, eləmək istəmir. Özünə haqq verir ki, mən məcbur deyiləm bunu eləməyə. Bu səhv tanıtdırmanın nəticəsidir. Mən sizə bir söz deyim, bunu yadda saxlayın, gənclərə deyirəm, kim dinə əməl eləsə, hər addım öz xeyrinədir. Öz xeyrinədir. Bunu insanlara çatdırmaq lazımdır. Din daxilində dinə əməl edərək atılan hər bir addım insanın öz mənafeyinə doğru atılan addımdır. İnsanı öz xeyrinə çatdıran addımdır. Din bu iddiada da əsasən ki, elə mən sənin ehtiyaclarının və mənfəətlərinin cavabıyam. Din bu iddiadadır insana. Din deyir ki, nə xeyirlər istəyirsənsə, cavab məndədir, mən verirəm cavab. Məndən başqa heç bir şey sənin mənfəətinin cavabı ola bilməz. Sən mənfəətlə çata bilməzsən, ümumiyyətlə dindar olmadan. Bütün mənfəətlərə çata bilməzsən. Şeytan nə edir? Din deyir ki, mənfəət istəyirsənsə, hər şeyin ən çoxunu istə, maksimum mənfəətə çat. Şeytan deyir ki, aza qani ol. Ziddiyyət burada yaranır. Şeytan deyir ki, sənin mənfəətin bu qədər olsun, sənin bir evin olsun, işin olsun, bir villan olsun, məsələn, bir istirahət üçün, bir ailən olsun, uşaqların olsun, hərdən bir ged istirahət elə, gəz, dincəl, nə bilmə, ye, iç, bu mənfəəti bununla tərif edir. Bununla tərif edir. Və deyir ki, bundan qanı ol. Bu tip mənfəət pərəsliyi yanlış mənfəət pərəsliyi. Dinin qınadığı mənfəət pərəsliyi budur. Deyir ki, niyə mənfəəti çərçivələndirdin 5-10 dənə mənafeylə? Axı sən bundan ibarət deyilsən. Sən bir çivə başvur görsən, nə qədər artıq istəklərin var.